2020-ci ilin noyabrın 9-undan 10-una keçən gecə üç tərəfli bəyanatın imzalandığı gecədən söhbət gedir. İrəvanda baş verən ixtişaşlardan xəbərdar edik, yəqin ki, xatırlayırsınız da, hətta bir qrup şəxs Ermənistanda parlamentə daxil olaraq parlamentin keçmiş sədri Ararat Mirzoyanı döymüşdülər. Sözü gedən hadisə ilə bağlı cinayət işinin başlandığı ilə bağlı da xəbər isə çatdırmışdıq. İndi cinayət işi çərçivəsində 25 nəfərin təqsirləndirdiyi bildirilir. Bildirilir ki, 29 nəfər barəsində daha 10 cinayət işi ittiham aktı ilə İrəvan 1-ci İnstansiya Məhkəməsinə verilib, onlardan 9-u barəsində də hökm çıxarılır. Abramyan qeyd edir ki, bir iştirakçıya şərti olaraq 4 il cəza verilib və 5 il sınaq müddəti təyin edilib. Başqa bir ittihamçıya da o cümlədən 4 il cəza verilib, lakin o apellyasiyaya müraciət edəndən sonra onun işi 2 ilə endirilib.